Ölkəmizə qayıdırıq. Komando hərbi hissələrində xidmət keçmək istəyən vətəndaşların qəbulu davam edir. Ən azı ümumi orta təhsili qanunla müəyyənləşdirilmiş müddətli həqiqi hərbi xidmətini başa vurmuş 30 yaşına dək hərbi vəzifəlilər yanvarın 26-sına dək Bakı şəhəri, Qaradağ rayonu, Müşfiqabad qəsəbəsi, Gəncə, Bərdə və Beyləqan şəhərlərindəki hərbi hissələrdə fəaliyyət göstərən qəbul komissiyalarına müraciət edə bilər. Kursu uğurla başa vuran şəxslər ixtisaslarına uyğun komando hərbi hissələrində müvafiq vəzifələrə təyin olunur.